Herkese salam İspanya'dan. Unutmaram sizi. Bugün sizinle danışacağıq rekrutin barədə. Niyə rekrutin alınmır və necə etmək lazımdır ki, insanlar komandaya gəlsin. Əgər siz yenisiniz bu biznesdə, belə deyim də, özünüzə vaxt verməlisiniz. Profesional olmaq üçün insanları dəvət etmək də öyrənmək lazımdır. Ümumiyyətlə, burada hər şey öyrənmək lazımdır. Və siz rekrutin edərkən etirazlarla rastlaşacaqsınız. İnsanlar sizə yox deyəcək və bəzən elə olur ki, yeni gələnlər buna görə çıxır. Çünki etirazlara necə cavab vermək lazımdır, bilmirlər. Və başlayırlar ətrafı dəvət etməyə, internetdən dəvət etməyə, istər rekrutin olsun, istər soyuq rekrutin olsun. Etirazlarla da rastlaşırlar, həvəsdən düşürlər, sonra deyirlər ki, biznes işləmir. Biznes işləyəcək o zaman nə vaxt ki, siz işləyəcəksiniz. Ona görə sadəcə birinci məqam etirazlara necə cavab vermək lazımdır, öyrənin. Necə siz, nə qədər siz yaxşı buna etirazlara cavab verirsiniz, o qədər də sizin müsahibələriniz uğurlu olacaq. Və təbii ki, sponsorunuz sizə kömək edəcək, sponsora yönləndirəcəksiniz, o sizə kömək edəcək bu barədə. Daha sonra, əgər siz uşaq çoxdanlasınız bu biznesdə və nəsə alınmırsınız da, belə məqam var da, insanlar bura qoşularaq düşünür ki, avtomatik nəsə edəcəklər və onlarda hər şey alınacaq. Avtokomment qoyurlar, bilmirəm, kimi gəldiyi ilə yerləşdirirlər, verirlər, təklif edirlər daha doğrusu. Və düşünməyin ki, beləcə sizdə komanda yığılacaq. Və ümumiyyətlə, rekrutinqa gedəndə pozitiv düşüncə ilə getmək lazımdır. Konkret bilmək lazımdır. Kimi komandada görmək istəyirsiniz? Kim komandanızda olacaq? Bu 17 yaşlı uşaqdır, xanımdır, yoxsa bu 35 yaşlı, 23 yaşlı tələbədir, anadır? Kimdir? Kimi komandada görmək istəyirsiniz? Kiminlə işləmək istəyirsiniz? Kimi gəldi komanda götürmək lazım deyil. Yəni, rekrutinq etmək sadəcə buna görə ki, komanda olsun, kim gəldi olsun düzgün deyil. Konkret bilmək lazımdır. Kimi siz komandada görmək istəyirsiniz? Yaş həddini özünüz qoyursunuz. Belə. Daha sonra, yenə dediyim kimi, sosial şəbəkələrdə səhifələrə fikir vermirsiniz. Bərbat şəkildədir səhifələr. Təlimlərə girmirsiniz, öyrənmirsiniz. Bu da səbəb ola bilər ki, nə üçün rekrutinq sizdə alınmır. Daha sonra, bura qoşularaq siz istəyirsiniz tez nəticə olsun. Bu çox gözəldir, mən bunu qarşılayıram, amma tələsən insanı güldürər, məncə bunu siz hər kəsə eşitmisiniz. Tələsmək təbii ki, lazımdır, amma beyinlə bunu etmək lazımdır. Yəni, hələ belə kimə gəldi təklif edim, təki komanda yığılsın, harada gəldi elan yerləşdirim, rekrutin edim. Bu, sizə nəticə verməyəcəksiniz. Sadəcə, harada varsınız, orada da qalacaqsınız. Sonra çıxıb gedərkən deyəcəksiniz ki, mən orada olmuşam, məndə heç nə alınmadı. Sən profesional olmalısan, sən cəhd eləməlisən, sən dirəşməlisən. Və mən 9 aya direktor vəzifəni açdım və 8-ci, 7-ci, 6-cı ayda desəydim ki, biznes işləmir, çıxıb getsəydim, mən indi İspaniyada, Palma de Mallorca'da olmazdı, mən indi bu gözəl yerləri görməzdim. Hər şey sizdən başlayır, hər şey sizin beyninizdədir. Düşüncə tərzi, necə yanaşırsınız rekrutinqa? Rekrutinq bir sənət kimidir və buna öyrənmək lazımdır həqiqətən. Ciddiyə qəbul edin bunu. Çünki bu hələ belə sözlər deyil, bu həqiqətdir, həqiqətən belədir. Tələsməyin, əsas odur ki, profesional olasınız. Gec də olsa bilə, zato siz profesional olacaqsınız, işinizi biləcəksiniz və keyfiyyəti şəkildə bu işi quracaqsınız. Hər kəsə bol-bol uğurlar, yenə də rekrutinq edərkən pozitiv olun, vaxt verin özünüzə, öyrənin, səhifələrinizi düzgün yaradın, pozitiv olun. Bilirsiniz, insanın ürəyində alov olanda o da onun komanda insanlar gələcək. Alov yoxdursa, motivasiya yoxdursa, negativsizsə komanda insanlar gəlməyəcək. Ona görə də özünüz dəyişin ki, komandanızda olsun və sizin kimi insanlar olsun komandada. Hər kəsə bol-bol uğurlar.